Uzaqdan sevirik bir-birimizi. Kəlmə də kəsmirik. Söz soruşmuruq. Küsülü deyilik. Düşmən deyilik. Bizdən danışırlar. Biz danışmırıq. Sevgimiz əzizdir. Doğmadı. Safdı. Bəs niyə qaynayıb biz qarışmırıq? Adicə üzbəyüz qarşılaşanda heç 5 saniyədən çox baxışmırıq. Gör necə sevənlər qoşa gəzirlər. Amma biz əl verib əl tutuşmuruq. Dalğalar, sahillər qədər deyilik. Onlar qovuşurlar. Biz qovuşmuruq. Allahın yazdığı alın yazıdır. Bəlkə xasiyyətcə biz uyuşmuruq. Bəlkə də... Bəlkə də bizləri alın yazıyla Allah barışdırır. Biz barışmırıq. Allah barışdırır. Biz barışmırıq.